Sabahları Xankəndi şəhəri konstitusiyon məkanımıza qayıdır. Yaxşı, çox gözəl. Sən Xankəndiyə baş planı orada yaşayan ermənilərlə razılaşdırmadan sıraya bilərsənmi? Yox. Əlbəttə ki, yox. Orada ermənilər, erməni vətəndaşlarımız yaşayır və onlarla əlbəttə ki, məsləhətləşəcəksən. Yaxşı, Bakıda kim yaşayır? Azərbaycanlılar yaşayır da. Niyə Bakı sakinləri ilə məsləhətləşmirsən? Gedirsən 500 nəfər Brüsseldə, nə bilim, Fransada, orada, burada onlara göstərirsən, deyirsən ki, mən Bakını belə görürəm. Biz bilmək istəyirik ki, Bakı sakinləri olaraq bilmək istəyirik ki, Bakımızın görkəmi necə olacaq və hökumət bu haqda nə düşünür? Bunun üçün bələdiyyə lazımdır. Bələdiyyə başqanı, konstitusiyon islahı təkid edirik. Real partiyası olaraq illərlə yerli özünü idarə etmə. Bax, onda məsuliyyət əmələ gələr.